Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi GSC ASECO gözlənilən küləkli hava şəraiti ilə əlaqədar Xəzərdə üzən bütün gəmilərinə xəbərdarlıq göndərib. Global Net xəbər verir ki, bu barədə ASECO məlumat yayıb. Xəbərdarlıqda bildirilib ki, gəmilərdə qabaqlayıcı təhlükəsizlik tədbirləri görülsün. Gəmilərin qeyd edilən tarixdə təhlükəsiz sığınacaqlara getməsi təmin olunsun. Bundan başqa gəmi kapitanlarına külək gözlənilən tarixlərdə, limanlarda və lövbərlərdə dayanan gəmilərin təhlükəsiz dayanmalarını təmin etməkləri tapşırılıb. Proqnoza əsasən külək fevralın 8-i gündüzdən 9-u gündüzədək açıq dənizdə ara bir 30-35 mis qədər güclənəcək. Dalğanın hündürlüyünün 3-5 metr, sonrakı inkişafda 6-8 metr olacağı bildirilib.